Her vaktiniz hayır. Real intervüdasız. Futzal üzrə Azərbaycan milli komandası Avropa Çempionatının final mərhələsində mübarizə apardı. Komandamız Bosniya ve Hersegovina, İspanya ve Gürcüstan kollektivleri ile birgə D grupunda çıxış elədi. Aktivinə 3 oyundan sonra aktivinə 4 xal yazdıran seçməmiz playoff mərhələsində vəsiqə qazana bilmədi. Futzalçılarımızın ümumi qrup mərhələsindəki çıxışı barədə komandamızın qapıçısı Röşən Hüseynli ilə müzakirə aparacaq. Röşən, xoş geldin. Çox sağ olun, təşəkkürlər, minnətdaram. Təşkilinizə, dəvətinizə görə. Buyur. Əvvəlcə səfər barəsində, ümumi səfər Niderlandda keçirildi. Keçirilir, daha doğrusu hələ də davam edir Avropa Çempionatı. Yəni oyunlar, səfər necə keçdi, necə alındı? Yəni komanda çətinliklər düzləşdi. Birinci oyun qabağı bəzi futbolçularda koronavirus testi müsbət çıxmışdı, sonra onlar sağaldı. Elə sənin özündə də sonra pozitiv çıxdı və əsas oyunlar, vacib oyunlarda belə deyək də iştirak eləyə bilmədin. Ümumi səfər barəsində əvvəlcə fikirlərini öyrənmək istəyərdim. İlk öncə onu deyim ki, bizə bu səfər çox çətin keçdi. Nəyə görə? Yenə də sizin qeyd elədiyiniz kimi müəyyən problemlər oldu. Müəyyən yox, bəlkə də deyərdim, bugün komandanın nəticəsinə təsir eləyəcəyə qədər problemlərlə üzləşdik. İlk növbədə biz 16-sı səhər saatlarında Belçikaya yola düşdük. Orada yoldaşlıq oyunu oynamaq üçün. Orada bizdə Edu və Villala'da müəyyən problemlər çıxdı pozitivlə bağlı, koronavirusla bağlı. Onlar ilk oyunda iştirak edə görüşdə, orada yoldaşlıq görüşündə iştirak edə bilmədilər. Yoldaşlıq görüşündən sonra biz 18-i Hollandiyaya ilk oyunlarımızı keçirəcəyimiz Groningen şəhərinə üst tutduq. Və məşqlərimiz demək olar ki, qaydasında gedirdi. Sadəcə 21-i günü oyundan öncəki məşq üçün test verməliydik. Və antigen testinin nəticəsində mən və Qaloda virus olduğu aşkarlandı. Və biz ilk iki oyunda iştirak edə bilmədik. Və bu da əlbəttə ki, komandaya ondan əvvəl Edu və Villala'da gələn pozitiv nəticəsi, daha sonra bizdə olan pozitiv nəticəsi komandanın əlbəttə ki, psixologiyasına çox böyük təsir elədi. Və toparlanmaq qeyri-mümkün oldu. Mən belə deyərdim, toparlanmaq qeyri-mümkün oldu və ilk oyunda da bu özünü haradasa göstərirdi. Yəni, Gürcüstanla oyunda əslində belə götürəndə rəqib məğlub ediləsi rəqib idi. İlk dəfə idi, yəni Avropa Çempionatının final mərhələsində vəsiqə qazanırdı, amma sizin 6-cı dəfə idi, yəni qitə çempionatında çıxış eləyirdiniz. Hətta oyunun gedişində 2-0 hesabı ilə də öndə idiniz. Yəni, üstünlüyü qorumağa nə man oldu? Mən belə deyərdim, ilk növbədə çempionatda ilk çıxış eləməklərini debutant deyirik də. Yəni, bu debutantı, bəli, bir qədər qabardırıq. Sadəcə nəzərimizə çatdım ki, biz də ilk debutant ilimizdə, yəni Azərbaycan milisi ilk debutant ilində 4-cü yerə qədər irəliləmişdi. Sonda 4-cü yerlə kifayətlənmişdi. Yəni, bu gündə bu il keçirilən Avropa çempionatındayıq və bundan əvvəlki Avropa çempionatlarında debutantın yaxşı nəticələr göstərdiyini biz görmüşük. Bu, bəlkə də ola bilər əlavə stimulumu deyim və yaxud psixoloji olaraq deyim, ümumi çempionatı iş oynamaqlarının istəyimi deyim, bu ola bilər. Ümumi Gürcüstanla oyuna gəldiyidə isə, bəli, Gürcüstan millisi və bizim də üzərimizdə müəyyən təziqlər, psixologiyada müəyyən təsiri var idi. İlk oyun idi ilk öncə və bilirdi ki, bu oyunda məğlub olmamalıyıq. Bu oyunun bizim üçün əhəmiyyəti çox böyükdür. Bunu biz bilirdik və bu da üst-üstə komandada müəyyən baskılar yaratdı, müəyyən psixoloji təsirlər yaratdı, təziqlər yaratdı və onun nəticəsi də oldu ki, biz meydançadan məğlub ayrıldıq. Nə mane oldu? Mane olan müəyyən detallar var. Yəni, yenə də deyək, bəzi şəxslərin və yaxud bəzi insanların fikirləri, hər bir şəxsin fikrinə hörmətlə yanaşır. Bəzilər deyir, filan komandada, müəyyən komandada oyunçu olmadı, onlar da nəticə göstərdilər, neynə də yox. Xırda detal deyim ki, yəni komandada adi həkimimiz belə, administrator işlərinə məşğul olan masajistimiz fərq etməz. Bir nəfərdə belə problem olarsa, bu komandaya təsirini göstərir. Yəni, bu gündə bizim ilk oyunda Qalo və mənim oynamamağı, mən demirəm, biz olsaydıq tən fərqli olardı. Bəlkə də biz olsaydıq, bundan da fərqli hesabla məğlub ola bilərdik. Oyuncularımızın meydançıda göstərdiyi oyun haqqında kiminsə pis və yaxud yaxşı, maşallah olsun, Emin iki oyunun ikisində də İspanya və Gürcüstan oyunda çox gözəl oyun çıxış elədi, çox. Və buradan da təbrik edirəm, doğrudan da çox gözəl oyun göstərdi.
Amma sadəcə bizdə həmin oyunda, yenə deyirəm, biz ilk dəqiqələrdən rəqib komandada təzyiq var idi. Biz 2-0 öndə olanda rəqibdəki təzyiq bir qədər də artmışdı, biz bundan istifadə edə bilmədik. Əksinə komandanın üstünə getməli idi, mənim fikrimizə belə olmalı idi. Biz o tempi, o üstünlüyümüzü, pressingi, o təzyiqi rəqibin üstündə saxlamalı idik. Əksinə baş məşqçimizin də dediyi kimi, dedi biz bir qədər ehtiyat elədik, sarı vərəqələrdənmi? Və yaxud hesabda öndə idik, bu hesabı birinci hissədə bir qədər qorumaq istədik. Və məşqçinin fikridir, bu məşqçinin qərarıdır və sonda da əlbəttə ki, məşqçi cavabdehdir hər bir nəticəyə. Sadəcə mənim fikrimcə, yəni mən düzdür oyuna çox tam fərqli vəziyyətdə baxırdım, oyunda iştirak edə bilməyib, telefonla baxa bilirdim. Necə baxırdım, yəni çox çətin idi. Sadəcə mənim fikrimcə, həmin oyunda bir qədər biz təzyiqi aşağı salmaq yox, əksinə üzərlərinə getməli idi. Çünki açıq-aşkarda görünürdü ki, Gürcü millisi bəzi epizodlarda hətta nə edəcəyini bilmirdi. Sonda isə Gürcüstan millisi hesabda fərqi azaltdı, daha sonra hesabı bərabərləşdirdi, bir qədər üstünlük olaraq keçdi, bizdə psixoloji təsir bir qədər də artdı. Və mən deyərdim ki, dediyimiz o maniyə nədir? Mənə elə gəlir ki, psixoloji hazırlıq. Yəni, 2-0 sənə də qeyd etdiyin kimi, yəni ilk oyuna çıxırdı Gürcüstan millisi ümumilikdə, yəni QT çempionatının final mərhələsində. 2-0 hesabı 2 top buraxandan sonra, belə deyək də, yəni təzyiq onların üzərində daha da artırdı. Yəni, üçüncü qolu məncə vurmaq lazım idi orada. Baş məşqçi hətta oyundan sonra da qeyd etdiyin kimi vurğuladı ki, biz biraz ehtiyatlandıq, bəzi oyuncularımızın sarı vərəqəsi var idi. Onlara görə biraz ehtiyatlandıq, yəni ehtiyatda oyun oynadıq. Amma məncə ikinci növbəti oyunda hər halda rəqib İspanyaydı. İspanyadan çox məncə Gürcüstan millisi ilə oyunda qələbə daha vacib idi. Ki, məlum məsələ İspanya nəinki qrupun, hətta turnirin favoritidir. Bəli, 7 qat Avropa çempiondur. Yəni, bu baxımdan məncə düşünürəm ki, yəni birinci əsas qələbə Gürcüstanla oyunda vacib idi. Bəli, elə problem də oradan yaranır ki, dediyimiz kimi, komanda 2-0 öndədir, rəqibdə təzyiq var və biz onlara, məhsinin dediyi kimi, ehtiyat edərək onlara oynamaq imkanı verdik. Və onlara oynamaq imkanı verməyimiz bizim qapımızda vurulan qollar oldu. Vurulan qollara da gəldikdə isə, mən deyərdim, rəqib elə bir qarşısalınmaz bir şey eləmədi. Sadəcə arxada gördüyünüz kimi də əsas müdafiədə də səhvlər oldu. Bu səhvlərin yaranmağı da yenə də dediyimiz kimi müəyyən psixoloji təsirlərdən, təzyiqlərdən nə gəlir, biz necədir? Yəni komandada fikir, hava belə idi ki, biz bu oyunu məğlub olsaq artıq bizim üçün bitdi. O təzyiq, o aqressiya, o istək komandanın bacardığı komandanın olan gücü, hazırda var olan gücünü göstərməyinə mani oldu. İspanya ilə oyunda da bunun sübutu oldu. Yəni, biz həmin oyunda lazım olan istifadə edə bilmədik, lazım olan gücümüzü göstərə bilmədik. Və mən bunu bir bəhanə olaraq demək istəmirəm, sadəcə xırda detal olaraq demək istəyirəm ki, yəni bu artıq bizim idman sahəmizdə bizim başımıza çox gəlir. Qarabağ-Bazel oyunda da gördünüz bunu və bu oyunda da Gürcüstanla oyunda da bizdə oyunda hakim Fransalı idi və 2-3 epizodda, hətta deyərdim 4 epizodda oyuna təsir edə biləcək, nəticəyə təsir edə biləcək epizodlar idi ki, hansı epizodlarda bizim tərəfimizə yox, əksinə rəqibə üstünlük verdi. Filipinio bir epizodunda həmin epizodda həm cərimə zərbəsi, həm sarı vərəq olmalı idi və bir epizodda bizim oyunçuya yox, rəqib oyunçuya verilməli idi, sarı bizə verildi. Bu da psixoloji adamı oyunçularımıza təzyiq yaratdı. Bir epizodda olan oyuncusuna əllərinə dəymişdi, 6 metr olmalı idi, vermədi. Düzü bizim epizodda qapıda da oldu müəyyən. Bir epizodda vermədi, amma ikinci epizodda imkan tapan kimi o epizodu belə deyək də... Günahını yudu. Günahını yudu, əlbəttə. Günahını yudu. Bu da təsir elətdi, haradasa təsir etdi. Mən yenə də demirəm, bu günlərin bizim komanda Gürcüstan millisi ilə 5 dəfə, 6 dəfə də qarşılaşsa, Gürcüstan millisini məğlub edər. Sadəcə həmin gündə, yenə deyək də, o lazım olan adaptasiyanı, o lazım olan oyuna hazırlığı məncə edə bilmədik. İkinci oyun əksinə əksəriyyət gözləyirdik ki, yəni İspanya ilə dəfələrlə oynamışıq. Yəni, hər dəfə İspanya millisi qələbə qazanıb. Amma bu dəfə İspanyadan xal almağı bacardıq. Maraqlısı budur ki, oyun boyu İspanya, belə deyək də, məğlubiyyətdən qaçmağa çalışan tərəf oldu. Yəni, yenə dediyimiz kimi görürsünüz ki, yəni bugün bu oyunda biz rahatlıqla deyə bilirik ki, İspanya 7 qat Avropa və səfərimizə 2 qat dünya çempionu olan milli və turnirin favorit olan millisi
bizimlə oyunda hesabda geridə olur. Və bir xırda detala nəzər salsaq, digər qruplarda, səhv eləmirsə Portuqaliya, Rusiya qrupdan maksimum xallarla çıxıblar, hansı ki qrupun favorit, çempionatın favoritləridir. Sadəcə bizim qrupda, İspaniyada çempionatın favoriti olsa da, qrupdan 7 xallan çıxıb. Bu da haradasa müəyyən xırda da olsa bir detaldır. Bəli, nəyə görə? Çünki komandanın bu oyunda üstündə o təzyiq yox idi. Biz udusarıq, biz udussaq nə olar? Və ümumiyyətlə, tək burada deyil, ümumi idman sahəsində də belədir. Və yaxud mən belə deyirəm, bəlkə də bizdə Azərbaycan xalq olar, bizdə mentalitet olaraq belədir ki, mənim eyni gücdə bərabər olduğum bir rəqibə qarşı uduzaramsa, mən sonra necə eləyərəm? Nə olacaq, nələr baş verəcək? Bu psixologiya, bu fikir, bu haradasa bizdə insanların beynində formalaşıb, hətta da idmançılara da təsir edir. İspaniyalı oyunda isə belə deyək də, İspaniya millisi hal-hazırda da reytingdə birinci yerdədir. O oyunda o qədər də təzyiq yoxdur. Meydançıdan məğlub olsaq belə biz əlimizdən gələni etdik. Bu fikir formalaşır haradasa. Bu da xüsusi bir rahatçılıq verir. Və o rahatçılığın, o sərbəstliyin, o birinci oyunda dediyimiz o aqressiya, bədənin kilitlənməyi ikinci oyunda İspaniya oyunda yox idi. Və oyuna başladıqda İspaniya da deyim elə də güclü o qədər də təzyiqlə başlamadı. Sakit formada oyun gedirdi. Və müəyyən müddət keçəndən sonra bizim milli komanda hesabı deyil, əli çıxandan sonra artıq burada müəyyən siqnallar gəldi. Həm İspaniya millisinə, həm bizim milliyə. Bizim milliyə gəldi ki, güc var, bəli, biz bacarıq, biz bunu edə bilərik və oynaya bilərik. Onun ardınca da arda-arda getdi. İspaniya millisi artıq onlarda başqa cür təzyiq yarandı. Hesabda geriyik, biz hesabı bərabərləşdirməliyik. Bir epizod, iki epizod İspaniya millisində oynarmı, hətta bir epizodlarda onların baş məhcisinin çıxılmaz vəziyyətdə olduğunu da gördüm. Və bu arda-arda belə getdi və oyuna fikir verilirsə, orada müəyyən hissələr var. Bizim Gürcüstanla millisi ilə oyunda onlar hiss olunmurdu. Amma İspaniya oyunda millilə hiss olunmurdu onlarla oyunlarda. Bizim oyuncular epizodla rəqibin hücumun qarşısına alanda və yaxud sürüşmə fəndi ilə top qaytaranda, öz qapısına kömək eləyəndə, mübarizədə, barabada, hər bir epizodda gözləri yanırdı, alışırdı, istək var idi. Gürcün oyunda çatışmırdı. Və bu xırda detallar və yenə deyirəm, idmanda ola bilər ki, sən çox güclü ola bilərsən. İspaniya komandasının Gürcüstan millisi ilə fərqləndirsə, İspaniya millisinin hücum və sistemləri, taktikaları çox fərqlidir. Həddindən artıq çox fərqlidir. Sadəcə bizimlə oyunda iki top vura bildilər. İkisində standart vəziyyətdən. Düzdür, biri standart vəziyyət olmasa da ancaq vurduqları ikinci top standart vəziyyətin oyun forması. Yəni belə deyilsin, o əslində standart vəziyyətdir, sadəcə oyunda da ondan istifadə edirlər. Yenə də ortalıqda son məqsədə, son nəticəyə gəlib çıxanda nə olur? İstək. Bəli, bugün sən çox güclü ola bilərsən, müəyyən taktika üstünlüklərin ola bilər, ancaq sonda istək çox şeyi həll edə bilər. İnsan... Gürcüstan millisi ilə İspaniyanın, belə deyək də, sən dediyin kimi güc fərqi ilə öz aralarındakı oyunda... Oyundan da bəli, açıqlaşıqlar görürsən, 8-0 hesabı. 8-0 hesabı ilə İspaniya millisi qələbə qazandı, amma nəticədə Gürcüstan kolleksivi növbəti mərhələyə vəsiqə qazandı. Bundan da o fikrə gəlib çıxmaq olar ki, əsas belə lazımdır ki, qrupdan çıxmaq üçün əsas lazım olan nəticəni qazanmaq lazımdır. Bugün İspaniya millisindən 2-2 və yaxud Bosniya üzərində qələbə. Ümumi fikir versəz, çempionatın turnirə baxın. Ukrayna qrupdan çıxır 3 xalla. Slovakiya qrupdan çıxır 4 xalla. Və Finlandiya qrupdan çıxır 4 xalla. Bizim də 4 xalımız var, ancaq biz qrupda qalırıq. Slovakiya səhv eləməsə 8 top vurub, 12 top buraxıb. Gürcüstan millisi qrupdan çıxır, 5 top vurub, 11 top buraxıb. Finlandiya millisi qrupdan çıxıb, 7 top vurub, 10 top buraxıb. Biz 4 xalımız var, 8 top vurub, 7 top buraxmışıq. Amma qrupda qalmışıq. Nəticə? Bəli, əsas olan odur ki, önə atdığım üçün uğurlu oyun planı və yaxud uğurlu nəticə. Yalnız son oyunda, belə deyək də, millimiz Bosniya və Hersegovinanın oyunda yəni qələbə qazana bildi, amma paralel keçən oyun nəticəsi artıq, yəni oyunun gedişatında artıq məlum idi ki, yəni İspaniya millisi oyunu qələbə ilə başa vuracaq, yəni Gürcüstan seçməsinin orada heç bir şansı yoxdur və turnirlə artıq vidalaşırıq. Ümumi götürəndə, yəni hazırlıqlar, oyundan, yarışdan qabaq, yəni çatışmayan nələr var idi? Biz ümumi plan istəsiz əvvəl Bosniya oyunları haqqında danışaq. İspaniya-Gürcüstan oyuna gəlincə, əlbəttə oradan məlum idi İspaniyanın Gürcüstanı
rahatlıkla məğlub edəcəyi. Hətta oyuna gedəndə belə özümüz özümüzü motivasiya edirdik ki, hər bir şey ola bilər, futboldur, oyundur. Sadəcə mən istər-istəmiz inanmadım, çünki İspanya kimi adlı sanlı, titullu ölkə iki oyun ardarda belə bir böyük çətinlik yarada biləcək özlərinə bir şey eləməzdilər, oyunu göstərməzdilər. Bizim oyunumuza gəldikcə isə Bosniya ilə oyunda bizə ancaq qələbə lazım idi və oturub İspanya Gürcüstan oyununun nəticəsini gözləməliydik. Oyuna deyərdim, yenə də sakit tərzdə başladıq. İspanya ilə Gürcüstan oyunlarında olanda mən paltar dəyişmə otağında olmamışdım, oyunun komanda nəyə hazırlaşdığını bilmirdim, sadəcə burada hazır idik. Sakit formada, elə bir böyük ajitaj, elə bir böyük təzyiq üzərində deyildik. Sadəcə oyuna meydançaya çıxdıq, öz oyunumuzu oynadıq. Lazım olan qələbəni qazandıq. Mən hətta deyərdim ki, böyük hesablarla qələbə qazana bilərdik. 3-4 belə real epizodlarımız oldu. Sadəcə ondan istifadə eləyə bilmədik. Və sonda 4-2 hesabı ilə qələbə qazandıq. Ümumi götürdüyü isə bizim çempionata hazırlığımız başqa millilərə nisbətən bizdə zəif oldu. Bunun da səbəbi bir qədər mən deyərdim, indiki hal-hazırda olan bu pandemiya problemləri, müəyyən ölkələrlə yoldaşı oyunu üçün danışıqlar getdi, alınmadı, problemlər oldu, viza məsələləri var, bilirsiniz ki, Avropa ölkəsinə getmək üçün bizdə müəyyən ölkələr var ki, onlara vizalar həll olunmalıdır. Belə xırda-xırda problemlər yandı. Elə ölkələr var ki, hətta 5 ay, 6 ay bundan qabaq işlərini danışmışlar, planlaşdırmışlar, hansı müddətdə turnirdə oynayacaqlar, kimlərlə yoldaşı oynayacaqlar. Bir qədər biz bu məsələlərdə, mən deyərdim, belə gecikdik. Biz aprel ayında yığışmışdıq milli ilə və sonra 8 aydan sonra noyabr ayında Ukrayna millisi ilə Azərbaycanda olan yoldaşı oyununda yığışdıq. Millidə olan legioner oyuncular fərqli klublarda oynadığı üçün bizim baş məşqçi olaraq bizim lazım olan taktikanı tam formada onlara öyrədə bilməmişdi. Və bu formada biz meydançaya çıxdıq, Ukrayna olan oyunda oynadıq. Məğlub olsaq belə, həmin oyunlarda yoldaşı oyunda məğlub olsaq belə, biz hesabda geri olanda, birinci hissədən sonra paltar dəyişmə otağında olanda da baş məşqçimiz bizə bizim lazım olan taktikamızı deyirdi. Yəni, rəqibin oyununa uyğun olaraq yox, öz taktikamızı üzərində işləməyimizi istəyirdi. Nəyə görə? Çünki bizim qabaqda Avropa çempionatımız var. Bizim məqsədimiz yoldaşlıq oyununda udmaq deyil, bizim məqsədimiz Avropa çempionatına hazırlaşmaqdır. Və sonda Belçikaya getdik, orada da yoldaşlıq oyunu oynadıq. Sadəcə yenə də deyirəm, bizim Avropa çempionatına hazırlaşmaq üçün komanda olaraq bir yerdə məşqlərimiz, oyunlarımız az oldu. Elementar Ukrayna bizimlə yoldaşlıq oyunu oynayanda səfirməmsə 5-ci və 6-cı yoldaşlıq oyununu keçirdi. Bizdə isə aprel ayından sonra 1-ci yoldaşlıq oyunumuzuydu. Belçika millisinə qarşı da yaxşı oynadıq. Orada da müəyyən hakim qərəzləri oldu, açıq-aşkar göründü. Amma yenə ümumi olaraq komanda şəklində pis oynamadıq. Və bugün komandanın Gürcüstana uduzmağı və İspanya ilə oyunda yaxşı nəticə göstərməyinin bir sübutunda belə eləmək olar ki, artıq komanda 5-ci oyununu oynayıb, 6-cı oyunu İspanyalara qarşı çıxmışdı. Və yox, 4-cü oyunu oynayıb, 5-ci oyunu İspanyalara qarşı çıxmışdı və komanda artıq bir-birinə öyrəşmişdi və onun da nəticəsi İspanya oyunda görsəndi, dalınca da Bosniya oyunu üzərində qələbədə görsəndi. Bəs qitə çempionatını belə deyək, artıq bizim üçün ən azından geridə qaldı. Qarşıdan dünya çempionatının seçmə mərhələsi gəlir və seçmə mərhələ də artıq yeni formatda olacaq. Yəni, əvvəlki kimi bir ölkədə qrup mərhələsinin oyunları bir ölkədə keçirilmir. Digər yəni, ev-səfər oyun prinsipində yəni, keçəcək. Yəni, düz rəqiblər bilinmir, tezdir bu barədə danışmaq, amma qısa istəyirəm fikrini bilirəm ki, yəni, plan, yəni hansısa dünya çempionatının seçmə mərhələsi üçün komandada hansısa dəyişikliklər yəni vacibdir mi? Komandada ümumiyyətlə plan olaraq desək, plan üzərində artıq orada dolanda, orada rəqiblər bizlə bir yerdə olduğu üçün müəyyən danışıqlar gedirdi. Apreldə olmalıdır FIFA reqlamentinə uyğun olaraq yoldaşı oynayan. Yəni plan üzərində hər zaman işlənilir. Komanda dəyişikliyə gəlincə isə yəni bu haqda son qərarı əlbəttə ki rəhbərliyi verəcək. Yəni hələ ki biz Azərbaycana gəldiyindən sonra bu haqda ümumiyyətlə danışığımız olmuyor. Və ancaq onu deyə bilirəm ki, Federasiyanın prezidenti Zahar Axınbov İspanya ilə oyundan sonra bizim kapitanımız Rizvan Fərzəliyevlə danışıqda deyib ki, hazırlaşın, biz dünya çempionatına vəsilə qazanmalıyıq. İnşallah. İnşallah. Biz də ümid edirik ki, yəni ən azından dünya çempionatına vəsilə qazanacaq və orada da gücümüzə görə rəqiblərlə, yəni püşkün nəticəsini rəqiblərlə düşəcək və play-off mərhələsinə vəsiqə qazanacaq. Təşəkkür edirəm. Çox sağ olun, mən sizə təşəkkür edirəm. Diqqət edədiyiniz üçün vaxt ayrılsınız. Təşəkkür. Bir daha xatırladım ki, Futzalz Azərbaycan Millisi Niderlandda keçirilən Avropa Çempionatının qrup mərhələsinə
vəsiqə qazanmışdı. D qrupunda İspanya, Bosniya və Hersegovina və Gürcüstan kollektivləri ilə eyni qrupda qərarlaşmışdı və 3 turun nəticəsinə əsasən 4 xalla komandamız qrupu 3-cü pillədə başa vurdu və mübarizəni dayandırdı. Hələlik Realda qalın.